Allah e, rəhmət eləsin o alimə həttat həttat. E alim deyildi, adı bir insandı, həttat dəmircilik idi, amma bir kəramətləri var idi. Ayətullah Qazvinin də tələbəsi idi, yadıma düşdü. Dilirlər ona sən bu məqama necə gəldin, çatdın? Deyir Allah qaynananlardan razı olsun. Dilinə mənada deyir ki, mən ki bir kasıb adam idim, ailə qurmuşdum. İndi belə qaynanlar da olur da hər tərəfdən. O bu deyir mərzulmə eliyirdi. Evim də yox idi, orada qalırmış yazıq. Dilə evə girən kimi başlayardı danışmağa. Hələ nələr deyirdi mənə. Mən də hələ dəzərdim, dəzərdim. Dir ki, bir dəfə də yerinə gəldim, evə girəndə başladı danışmağa. Ba da, ürəyim partladı mənim. Durdum, çıxdım deyir evin üstünə. Damad deyə çıxdım. Ya da bu səsini eşidməyin, bu da gördüm mə ora çıxmışam bir az səsin qaldırdı ki, bunu eşidirsən. Bir düşdüm ordan dedim Allah cavab vermədim amma düzdüm deyir. Düşdüm ordan da milahvərə. Da <laughs> özüm bir çağa qıldı. Bir neçə addım atmışdım ki, bir də gördüm Allah bir xüsusi bir məqam verdi mənə. Orda da yazılıb nə verdi də işim yoxumla. Allah deyə bir dənə xüsusi bir məqam verdi mənə. O bir dənə orada qalmışdı. Ondan keçdi. Biz gəlirik, gəlirik, qəşən gəlirik bəzi vaxtlar. Maşallah gəldik, gəldik, gəldik. Belə deyək də Cüməyə hazırlaşmışıq, misal deyirəm. İnşallah mübarizə gedib, gəcəm cümə xutbəsinə qulaq asacam. Gəldin, çatdırdın özünü, dəstəmazı aldın, girdin içəri, xutbəyə də qəşəng qulaq asdın, namazı da dinlədin, namazı da qıldın və sair. İndi bu imtahanı qutarmırsa çıxırsan bayıra. Çıxanda hə, biri keçdi qabağından, bir dənə gözün sataşdı da nə mehremə. Bir vaxt sataşdı, bir də var baxdı. O bir də nə baxmaq, bunların hamısı nə eləyir? Vurdu, dağıtdı, bir püskünə qoydu. Ya onun bərəkətini qaçırdı. Ya o qədər ki faydası var idi, o azaldı biraz bir şey qaldı. Ona görə mürayət olun. Bəzən uşaqlar biz sonda hər şeyi xarab edirik. Qəşəng gəlir, qəşəng gəlir, sonda xarab edirik. Ona görə peyğəmbərimiz buyurdu ki, ilah və Rəbb, sən mənə yar və yardımçı ol. Nə mənada? Ki facid bir insan, nə necib bir insan, bəşəriyyətə Allaha qənim kəsən bir insan mən yaxşılıq eləməsən. Neyram onun yaxşılığını. Niyə elər severəm onu? İstəyərəm onu, qalb belə yananım. Qalbin xüsusiyyəti belədir. Xeyir verəni sevir, ziyanı səndən dəf eliyəni sevir. Sən belə yaran.